Azerbaycan Esra Tiyatrının direktörü, güzel aktörümüz, güzel meyhana ustası Hüqar Abdülov alkışlayak, eşk olsun güzel səmimi təbrikinə görə. Xaylam səvimi əyləşək, candar abad salmalıdır da, ritimlər. Yani bu toy programla deyil, üzr istəyəm hamıdan. Hüqarı bir alkışlayak reylən, hamıya söz verən imkan yok deyil, ən böyük təbrik alkışlı. Emin Allah sən can olsa və sən xalol kimi sən öyrədən təbrik edilən, paşa təbrik edilən, hörmətli ilahiyyət əmri təbrik edilən, daylar, Rasim dayıya, İlqar dayıya çox mal edirəm, bəyimizin dayısı Ülvi dayı təbrik edilən, Bazanaq Vidalı təbrik edilən, üzr istəyəm dəfələrlə, hər bir üzrdən burada böylər var, aqsaqqallar var. Allah səttar kişiyə də, Allah kamil kişiyə də gəngə rəhmət edəsən qəbrin nurlandı olsun, huşad olsun. KMF Dizayner firmasını birinci dəfədə toyda da bir alqışlayaq, eşq olsun mehman qardaşımıza, Allah ona bir oğlu pay versin, eşq olsun Faiq müəllimə. Buyurun Abbas, Abbas Elnur, Orhan Əzimiz, Elman Əzimov, Zahid Sabrabad və Kamran. Yaşasın Balaxanı Azərbaycan, Sadiqə Can Qurbanlıcan. Asef kardeşim. Asef Cavanşir oldu. Bey olmuştu Cavanşir oldu. Öpürüm.
Thank you.
Thank you.
Saulus dinleyiciye göre Zahid Savravalı da Koyu Balaca Sənəti Uca açması Orhan. Alkışa Orhan da ben bizi eşlenlere de toya gelenlere de seyreyenlere de derin teşekkürümü bildiririm. Allah Teala Vüqarın balası Sadi'yi hoşbaxt eylesin. Doğrudan da Vüqarın oğlunun toyu Vüqarlı oldu elə. Vüqarı bir alkış ya buraya Allah canım sağ. Yani bu günleri bu güzel meclise başımızın her bir kendinden Vüqarla, Paşıyla sevinen dostlar, kardeşler geldiler. Yağları ben gördüm ki maşallah maşallah. Öyle bir kent yoktu ki o kentten bugünler bu mecliste sevinen dost kardeş olmasın. Her birini salamlayacağım, her birine hoş geldin derim. Ve her birine Vüqarın adından, Paşa'nın adından derin teşekkürümü bildiririm. Her birinin adından da bu güzel toyu tebrik edelim. Bak, hürmetli Hüseyin Ağa müəllim, bizim böyük dostumuzu, əzizimizi, kardeşimizi, yani fəxrimizi, musiqiye yakın bir insandı, güzel bir sənətkardı. Ben Hüseyin Ağa ile Emrizan'dan, Kile'den gelen bütün güzel dostların salam diliyorum. Hüseyin Ağa, Allah sen canı uzak eylesin, sen bizim kardeşimizsen, əzizimizsen. Fəxrimizsən, Hüseyin Ağa, sen adından təbrik eləmi kardeşleri. Hürmetli Məştağadan bizim dostlarımız, Balahmet kardeşimiz, Ramin da kardeşimiz, Ayaz Ağasəfoğlu bizim dostumuz, əzizimiz, fəxrimiz, intizam kardeşimiz. Yani gelipler, onların adından da təbrik eləm. Paşı ilə Vüqarı Allah Teala hamının canını sağ eləsin, doğrudan da gözəl məclisdir. Şəhərdə yaşayan Balaxanlı Rizvan, o da bir alqışlayan kardeşimizin dostumuz, əzizimizdir. Yani bu məclisdə siz görürsünüz ki, nə qədər Balaxanlı olan gözəl musisə eləşirlər. Örməli Rauf dostumun, Ramin kardeşimin, Zaurun simasında kətdə olan bütün musisələr adından təbrik eləm gözəl musisələri və təbrik eləm Vüqar kardeşimizi. Allah Teala toyumuzu mübarek eləsin, doğrudan da belə bir kiləyə bağışla qarışımsan, başı gecələri çayxana var, gözəl çayxana da, o müdürü burada eləşib dostumuzdur, Allah aşkına canını sağ eləsin, yani azaldı prospekt, nədə bu da, yani əcda çay verilir burada. Eldar Allah sizin də canını sağ eləsin, yani toyxananın kənarında da bizi seyredənlər var, hər birini salamlayıram, hər birinə xoş gəldin deyirəm, doğrudan da ben ad vaat çeksem gerek bir saat danışam. Üzülür hamuzu çok istedim ben. Her gün ben adam. Bugün hamuz Balaxanı kendine. Sadiq'in toyuna hoş gelmişsiniz. Allah aksakal hidayet evinin canını sağ eylesin. Allah Teala Vüqarla Paşa'nın dayısı Rasim'le İlgar'ı da üreden alıştıram. Bir tane bu uşağın sevinci gör. Naga dedi ki bu kadar güzel insanlar eyleşiyor. Böyle güzel muzişler bu günleri güzel mecliste yaradılar. Orhan da Elman Əzimov da Zahid Savravat, hamıya belli duvat. Zekarullah dostuma derin minnettarım ki bugün Zahid buradadır. Allah canını sağ eylesin. Kardeşimiz de Zekarullah da orada. Kemal'a sana da minnettarım. Allah sana da canını sağ eylesin. Abbas'la Elnur'u da xüsusi alkışlarım. Abbas benim dostum, kardeşimdir. Atasıyla da dostum, özüyle de. Elnur'u da alkışlayan Sumqayıt'tan hoş gelmiş Elnur. Toy mu gidiyor? Pırayla. Ay sağ ol. İsterim Kulay'a cahanda uzun ömür süren görüm. Bu məclis əhli, həmişə şanlıqda köh məclisində deyib gülən görün məclis əhlini. Azaddır vətənim, gözəldir həyat. Qoy var olsun tün kainat. Gözəl bağlara qurub toyumu sat, şanlıq edən görün bu kənd əhlini. Dərbəla uzaq olsun Azərbaycandan, satsın arzusuna hər bir yalanan. Musiqi səsi həmişə uzaqsın, kəndimiz Balaxandan deyib gülən görün bu kənd əhlini. Sağı meylə doldur fiyaləni, uşu canlıqla içsək. İçmiş o güzel vadeni, şanlık eyleyen bu güzel aileni tebrik eden görüm kendilerini. Herden benden soruşurlar, oğul yoksa kız bezdi. Yerim eğer ben bir adayamsa oğlum kızım bana bir denizdi. Uşaklar sabahımız, uşaklar fenahımız. Allah'a and olsun o vakti. Sadiq, Vüqar oğlunu pay gönderip bize böyle Allah'ımız. Biri gözümdü benim. Biri gözümün giləsi, kimler bunu ayırıp kimler bunu böləsi. Sədədət uşaqların gül nəfəsi. Bu günləri müsəlman toydu. O yolsa Vüqarla, Paşı ilə, Hidayət Əminlə, gözəl bəyim üçün qurulsun, böyük gözəl toy süfrəsi. Allah Teala toyumuzu mübarək eləsin. Eşq olsun söyledi, bəy gəlməlidir qardaşımsan. Ona görə istəyirəm ki, biraz maraqlı olsun, gözəl olsun deyə. Gözəl məclisdə sevilənlərə, əyləşənlərə, bizi seyredənlərə dərin təşəkkürümü bildirirəm. Canlar beyimiz gelmeli, deli değil mi?
Beyni sakitlesin de gelebilir. Başlıyor. Yani doğrudan da Hazilham'ın da bu günleri ben karşılamıştım ki meyhan olsun, musibi olsun. Asker yoldaşım diyeyim. Allah canını sağ olasın. Arif Kulya da bunun dostu. Allah ona şefa versin Arif Kulya. Dostumuz yani böyle. Birisine ya vaktimiz var. Bir de Hazilham'ı alkışlayak da. Şimdi bu İlham bir tane de doğrudan. Yani tabalarda yegane insandı ki biz ikimiz dostu. Biz başka tabalarla yoldaşlık vermiyoruz. Düz direm kardeşim zaten. 14.65. Mübarekti bu hayır iş. Akif gönlüze insandı ki Bakı şehrinde çok büyük hürmete malikti. Hacı Bala Abutalıbov bütün balkonları yaşadı. Bir de bunun balkonu elde edemeyim. Çünkü sabahçı koydu.